İnfarkt dünyada qabaqca dedik ki, əvvəlin amildir ki, insanları beynindən aparır. Yani ölümə səbəb olan Bəli, ilk ölmə səbəbi amil. olan əvvəlimci səbəbdir ki, ona xatir bu əhəmiyyətlidir. Dünyada da hamı bu mövzuya əhəmiyyət veribdir. O imkanat ki, lazımdır bu zəminədə səylərlə yaratsınlar ki, bunun hər nə qədər eləyə bilsələr ölümün azaltsınlar. Geçen cəlisə dedik ki, infarkt o zaman ittifak düşer ki, bir tromboz gelsin bu damarın, ürəyin öz damarın tutsun. O tromboz koymur ki, ürəyin bir qismətinə qan yetişsin, o əzülə beyindən gedir və ölür. O ölen əzülə eləyə bilməz ki, o təbii əzülə kimi, normal əzülə kimi fonksiyon olsun. O çox ayrı müşkilatları səbəb olur, yaradır. Keçen cəlisi dedik ki, infarktın o əlamələrinə mənədir, Bəli, nişanələri çox əhəmiyyətlidir. nişanələrinə mənədir. O nişanələri mən çox üçün əhəmiyyətlidir bir Bir şeydə daha da əgər deyim. mümkünsə təkrar eləyin. Dedik ki, o əsli əlamət ki, mümkündür bir dənə insan ki, infarkta düçar olubdu, onu əhsas eləyə ağrıdır. Bu ağrını dedik ki, həmişə qərar deyil ki, sol tərəfdə ağrı olsun. Biz hər ağrı ki, göbəkdən yuxarı, ta çənəyəcək olsa, bunu hətmən gələ infarkt nəzərdə Biz alaq bunu ta o əlaqələndirməliyik. bəli. Onu cəh infarkt nəzərdə alaq ta onun xilaf sabit olsun. Yəni bu xatirin ki, əhəmiyyəti çoxdur. Ona görə heç ağrı üstündən biz rahat keçmirik ki, məsələn deyək bu ağrı məsələn qarına xatirdir ya mədəyə xatırdır ya Mədəyə ayrı bir şeylər. görədir. Yəni doktor, ilk ehtimalımızı biz infarkt nəzərdə Əvvəl gələk tutmalıyıq. biz infarktı nəzərdə alaq. Məxsusən əgər bir insan ola ki, ömrü yuxarı olsun, Bəli. onlarda onun Yuxarı yaşda bəli, olsun. yaşları yuxarı olsun, onlarda bunun ehtimalı çoxalır. Ona xatır onlarda hətmən gələk, biz gələk bu əvvəl imkan ki vardı, mərzxanaya yetirək və Xaneye xəstəxanaya yetirək və çatdırmalıyıq. o bərrəsilər ki lazımdır, analizlər ki lazımdır, o xəstədən olsun. Çok güzel. Dedik ki, mümkündür bu ağrı qola vursun, belə vursun. Küreği Hətta olabilir. mümkündür sağ tərəfə də ağrı müntəşir Yayılsın olsun. yani. Bəli. Keçən cələsə xidməti dedik ki, mümkündür o adam ki, infarkt düçar Geçirip, olubdu. böyle. Onda biz bir soyuq tər hissəsi eləyək. Mümkündür ürək bulanması olsun. Mümkündür qəy eləsin. Hətta mümkündür ki, çox şədid bir zəif haləti biləsinə gəlsin ki, Bir bəli güçsüzlük, bəli, kamilən xəstəlik gəlsin biləsinə ki, yorgunluk hissi. yorğunluq gəlsin biləsinə ki, əsən hiss eləsin ki, kullən bədəni kullən şədidən xəstədir. Ya mümkündür bu adam ki infarkta düçar Geçirip olubdu, böyle. bəli. Mümkündür ayrı bir əlamələri de olsun ki, fişarı şədid yensin. Kan Mümkündür təzyiqi düşə bəli. bilər. Bəli, mümkündür fişarı çox şədid yensin. Bəzi zamanlarda mümkündür huşdan geçsin. O əlaim ki mümkündür Yani aritmilərdə. huşunu da itirə bilər. Bəli. O əlaim ki mümkündür aritmilərdə de çox biz bunu görək. Məsələn, biz bir söz öyrəndik burada qəti surətdə. Əgər biz xəstəmizdə belə bir vəziyyət görürüksə, yəni bu ağrı göbəkdən yuxarı və çənədən aşağıya, ayrı ağrı qarın yuxarı, həm bədənin ön hissəsində, həm də arxa hissəsində əgər varsa, bunu 100% biz deyəcəyik ki, yəni özümüzə bunu qəbul etdirməliyik ki, bu infarkt ola bilər. Və buna əsasən ilk növbədə xəstəni Bəli. xəstəxanaya Əlbəttə çatdırmalıyıq. mümkündür bir cavan adam da bu Ehtimal ehtimal az olar. azalsın. Mümkündür məsələn biri ki 20 yaşı vardı, 25 yaşı vardı. Bu ehtimal azalsın. Bəli, bir adam ki 30 yaşdan yuxarıdır və Bəli. məxsusən 40 yaşdan yuxarıdır. Hətmən gələk biz əvvəl təşxisimiz İnfarkt olur. infarkt olar. Və sonda doktor bunu insan qorxsa yaxşıdır da, Bəli. elədir. Bəli. Deyərlər bir ata-babalarda söz var ki, qorxan başın bəlası az Bala olar. sağ Belə bir olun. söz var.